Əvvəla mən pessimist deyiləm, hesab eləmirəm ki, Xalq Cəbhəsi partiyasının qeydiyyatının ləğv olunması üçün təhlükə belə realdır. Açıqı əminəm ki, biz maniyələri aşa biləcəyik, bütün bəhanələri kəsə biləcəyik və Azərbaycan hakimiyyəti də başa düşəcək ki, belə bir absurda getmək bütün ölkə üçün zərərli olar. Təkcə bizim üçün yox, təkcə iqtidar üçün yox, elə bütün ölkə, ölkə üçün zərərli olar. Ona görə də ümid edirəm ki, bu situasiya yaranmayacaq. Amma siz əgər təklif edirsinizsə ki, fərz eləyək, fərz eləyək. Fərz eləyək ki, bəli, nə ölkənin maraqlarını düşündülər, nə yerli ictimai rəylə hesablaşdılar, nə beynəlxalq ictimai rəylə hesablaşdılar, nə hüquqla hesablaşdılar və bu absurda imza atdılar. Xalq Cəbhəsi partiyasının qeydiyyatı ləğv olundu. Nə olacaq? Bunun ölkənin milli maraqları üçün nəticəsi nədən ibarət olacaq? Hökumətin özü üçün nəticələri nədən ibarət olacaq? Xalq Cəbhəsi üçün nəticələri nədən ibarət olacaq? İlk növbədə ölkənin milli maraqları ilə bağlı demək istəyirəm. Əziz həmvətəndaş, hər biriniz bilirsiniz ki, bir neçə aydır intensiv danışıqlar gedir Azərbaycanla Ermənistan rəhbərlərinin arasında. Bütövlükdə Qarabağ münaqişəsi də daxil olmaqla Azərbaycanla Ermənistan arasında bütün mübahisələrin həll olunması üçün bir sürü danışıqlar gedir. Ermənistan tərəfi və onun havadarları hər şeyi eləyir ki, Qarabağdakı erməni əhalisinin hüquq və təhlükəsizliyinə beynəlxalq hüquqi garantiyalar yaradılsın. Azərbaycan tərəfi təklif edir ki, Qarabağda yaşayan erməni kökənli vətəndaşlarımıza Azərbaycanın qanunları təminat versin. İndi belə bir məqamda təsəvvür edin, əgər İlham Əliyev ölkədə tək partiyalı sistemə keçirsə, bu qədər böyük və şərəfli tarixi olan Xalq Cəbhəsi partiyası Azərbaycana dövlət qazandırmış, Milli Azadlıq Hərəkatına rəhbərlik etmiş bir partiya ləğv edilirsə, o zaman ermənilər və ermənilərin havadarları Azərbaycanın milli hüququnu bir garantiya sayarmı? Azərbaycandan tələb olunmazmı ki, sən ölkəndə Milli Azadlıq Hərəkatına rəhbərlik etmiş bir partiyanı ləğv edəcək qədər qanunsuz işlərə sən əl atırsan? Necə biz inana bilərik ki, erməni kökənli vətəndaşların hüquqlarını təmin edəcəksən? Bu bizim bu danışıqlarda mövqelərimizi və ümumiyyətlə bütün dünyada mövqelərimizi zəiflədərmi? Əlbəttə zəiflədər. Biz onsuz da zatən bugün bir sıra hesabatlarda dünyada ən qeyri-demokratik ölkələrlə, Myanmarla, Yemənlə, Eritri ilə sərhəd doldurub. Bir sırada yerləşirik demək olar ki, o əlbəttə siyahların sərhədini nəzərdə tuturam mən. Qeyri-demokratik ölkələrlə. Baxın, hələ müxalifətin formal da olsa mövcudluğu qəbul edilir. İndi bu sonuncu arqumentdə hakimiyyətin əlindən çıxsa və rəsmən maskanı sifətlərindən atıb, bəli, biz tək partiyalı sistemə qayıdırıq desələr, Azərbaycana dünyanın münasibəti necə dəyişər? Azərbaycan bütün dünyadan təcrid olunmazmı? Bu, Azərbaycanın belaruslaşması demək olmazmı? Və bu proses, əlbəttə ki, bu prosesdə belə necə deyərlər, avtomatik olmayacaq ki, bizi ləğv eləyəcəklərsə, biz müqavimət göstərəcəyik. Biz müqavimət göstərəcəyik, meydanlara çıxacaq, onlar həbs eləyəcəklər. Onlar həbs eləyəcəklər, sanksiyalar məsələsi gələcək gündəmə. Azərbaycan bütün dünyadan təcrid olacaqmı? Azərbaycan beynəlxalq sanksiyaların hədəfi olacaqmı? Olacaq. Azərbaycanın milli maraqları buradan nə qazanır? Heç nə qazanmır. Kimlərə isə hikkəsinə görə, iddiasına görə, kininə görə ölkənin milli maraqlarına böyük zərbə dəyə bilər. O cümlədən Azərbaycan hakimiyyəti üçün, Azərbaycan hakimiyyəti üçün indi elə bir məqamdır ki, bütün avtoritarizmin, xüsusilə də bizim bölgəmizdə əsas himayədarı olan Rusiya avtoritarizmi çökməkdədir. Rusiya avtoritarizminin bu yay Ukrayna çöllərində, belə deyək ki, onun ambisiyası cilovlanacaq. Onu özünə gətirəcəklər. Və bundan sonra bütün bu regiondakı avtoritar rejimlərin hamısı o dominovari çöküşə gedəcək. Və belə bir məqamda ölkənin bütün demokratik qüvvələrini daha da acıqlandırmaq, daha da birləşdirmək və meydanlara çıxmaqdan başqa bir alternativ saxlamamaq, bütün bunların hamısı Azərbaycan hakimiyyətinə yaxşı nəvəd edə bilər ki, Azərbaycan hakimiyyəti bunu da öz üçün düşünməlidir. Nəhayət bizim üçün. Bəli, heç nəyə baxmadan biz ən pis variantı düşünsək. Bizim
qeydiyyatımızla bağlı hökumət problem yaratsa, bizim tək bircə itirəcəyimiz bir şey olacaq ki, perspektivdə proporsional seçki sistemi ilə seçki keçirilsə, biz orada iştirak edə bilməyəcəyik. Yerdə qalan başqa nə itirir? Bizim indi güya qeydiyyatımız var, qərargahımız var mı? Yoxdur qərargahımız. Normal fəaliyyət göstərib, iclaslarımı keçirdə bilirikmi? Keçirdə bilmirik. Sonuncu dəfə Ali Məclis üçün müraciət etmişik. Qurultaydan sonra rəyasət heyətində seçkilər keçirilməlidir. Məclisin rəhbərliyi formalaşmalıdır, amma hökumət yer vermir. Hələ qeydiyyatımız var. Yenə də yer vermirlər. Yəni biz onsuz da baskı altında fəaliyyət göstəririk. Üzvlərimiz vaxtaşırı ya inzibati ya cinayət məsuliyyətinə cəlb olunurlar. Ona görə də hökumətdən hər hansı bir maliyyələşmə almırıq. Nəyimizi kəsəcək? Maliyyələşdirmir ki, maliyyəmizi kəsə. Ofisimiz yoxdur ki, ofisimizdən çıxardı. Bizə rahat fəaliyyət üçün imkan yaratmayıb ki, onu əlimizdən ala. Ona görə də biz real olaraq bizim həyatımıza bir şey dəyişmir. Biz onsuz da demək olar ki, fədakarlıq hesabına, öz daxili şəxsi resurslarımız hesabına, qeyri-bərabər şəraitdə, az qala qeyri-legal şərtlər altında biz mübarizə aparırıq. O mübarizəni biz yenə də aparacağıq. Əgər sərbəst toplaşma azadlığı da onsuz da imkan vermirlər. Onsuz da biz meydana çıxanda hər zaman polis zorakılığı ilə üz-üzə qalırıq. Yəni partiyanın qeydiyyatı olanda da, olmayanda da. İndi də həmin qaydada. Biz indi vətəndaşlıqdan çıxmamışıq ki, laf tutaq ki, partiyanın qeydiyyatı olmadı. O meydanlar üçün bizim hüquqi vəziyyətimiz dəyişmir ki, 3 nəfər adam başqaları ilə birlikdə çıxıb meydanda mitingə təşkil edə bilər, yürüş də, piket də təşkil edə bilər. O başqa məsələ ki, bizim qeydiyyatımız olanda da bizi orada polis gözləyir. İndi bizim qeydiyyatımız olmasa da yenə də bizim qarşımıza polis çıxarılacaq. Yəni, feilən Azərbaycan Xalq Cəbhəsi Partiyası üçün bir şey dəyişməz. Yekanə dediyim kimi dəyişən bu olar ki, nəzəri cəhətdən proporsional sistemlə seçki keçirlər və o seçkiyə biz buraxılmarıq. Amma burada bizim itirəcəyimiz çox mu şey olacaq? Əziz həmvətənlər, bir düşünün. Əgər ölkədə diktatura o qədər möhkəmlənirsə ki, avtoritar rejim, bəli, açıq diktaturaya keçirsə ki, heç müxalifət olmaq olmaz və biz hətta 5000 nəfər üzvümüz olduğunu belə sübut eləyə bilmiriksə bu hüquq sistemi ilə, yəni şəxsiyyət vəsiqəsinin surətini veririk, ərizə təqdim edirik, video müraciət edirik, deyirlər ki, yox, biz sizi tanımırıq. O zaman biz güya seçkiyə getsək nə dəyişər ki? Biz indi bu 5000 üzvümüzü Ədliyyə Nazirliyinə sübut eləyə bilməsək, sabahlar güya seçkidə olsaq, 500 min səsimizi, 1 milyon, milyon yarım səsimizi necə sübut eləyə bilərik ki? Yəni, əgər hökumət hüququ tamamilə ayaqlayacaqsa, o zaman o şəraitdə, o şərtlərlə keçirilən seçkilərə qatıla bilməməyə görə də xüsusi təəssüflənmək lazım deyil. Amma Azərbaycan dövləti üçün, o cümlədən Azərbaycan iqtidarı üçün başqa negativ nəticələr də çıxar ortalığa bu senaryədə. Nədir bu? Bəli, bunu çox açıq demək lazımdır ki, bu yol Azərbaycanı beynəlxalq təcridə aparar. Söhbət təkcə Qarabağ məsələsi ilə bağlı, Ermənistanla münaqişə ilə bağlı olan mübahisədən getmir ki, beynəlxalq təcriddən gedir söhbət. Bu günləri necə ki, Rusiya ilə, Belarusla, İranla bağlı o böyük beynəlxalq sanksiyalar var. Azərbaycan hakimiyyəti bunu gözə almamalıdır. Ölkəni beynəlxalq təcridə aparmamalıdır. Bu məsələ var ortalıqda. Və eyni zamanda, hələ bu gündə biz bunu dönə-dönə vurğulayırıq ki, Azərbaycanın bir şansı var ki, hələ də gec olsa da, amma yenə də nəzəri baxımdan da olsa, demokratik yolla, dinc yolla ölkədə hakimiyyət dəyişikliyinin perspektivləri qalır. Amma müxalifət tam olaraq siyasi meydandan çıxarılırsa və siyasi mübarizə ümumiyyətlə qadağan olunursa, o zaman bunun yerini artıq qeyri-demokratik olan mübarizə vasitələri doldurar. Əgər bizim indi bacardığımız demokratik dinc mübarizədir. Əgər bu müstəvi qadağan olunsa, təbiət boşluğu sevmir axı. O zaman deməli, başqa üsullarla mübarizə aparanlar meydana çıxacaqlar və Azərbaycanda hakimiyyət dəyişikliyinin dinç, demokratik yolla olma ehtimalı aradan qalxacaq. Güya ki, avtoritar rejimlərin hamısı demokratik yolla dəyişirlər. Tarixi təcrübə göstərir ki, onların mütləq əksəriyyəti dəyişir. Yəni, diktator, avtoritar rejimin başçısı hələ bu dünyada ikən
%80, %90 dəyişiklik baş verir həmin o diktatorların özündə belə. Amma necə baş verir? Əgər demokratik keçid imkanı yoxdursa, o zaman həmin diktaturalarda baş verir dəyişikliklər zorakı yollarla. Saray daxili çevriliş yolu ilə, hərbi çevriliş yolu ilə, silahlı qiyam yolu ilə, ən müxtəlif qanunlu və zorakı üsullarla baş verir. Azərbaycan hakimiyyəti nəyə görə ölkəni belə əzablı bir yola sürükləməlidir? Nəyin xatirini eləməlidir? Onsuz da avtoritar rejimi, ailə hakimiyyətini əbədi olaraq qoruyub saxlamaq mümkün olmayacaq. Daha məqsədə uyğun olanı, özləri üçün də faydalı olanı dinc yolla, demokratik yolla seçkilərdə uduzub hakimiyyəti təhvil vermək deyilmi? Ona görə də hesab edirəm ki, Azərbaycan hakimiyyəti bu məsələlərlə bağlı son qərarını verəndə bütün bunların hamısını nəzərə almalıdır. Azərbaycan üçün də, xalqımız üçün də, bizim üçün də və hökumət üçün də olduqca təhlükəli olan seçimi etməməlidir.